Söhbət. Hanı Kərim dayı, hə? Hanı Kərim dayı? Salamın harada qaldı ayı? Evimizdə! Bir də görüm hanı Kərim dayı? Neyini sən onu? Onunla davam var, davam! Aygöz, aləm sürtdən danışır. Sən də dava-dava düşmüşsən, yenə nə olub ki? Nə olacaq? Dursun gecə gündüz düşüb qalıb sənin pəncərəvin qabağında. Dilindən duruna düşmüş. Yaxşı, mənim günahım nədir? Ah, sən ona meyir göstərməsən, o bu qələti eləməz. Hə, deyir ki, durnağın eşqindən meşədəki bütün qırqoğulların nəslini kəsəcəyəm. Yox, hə? Bəli! Aygöz, yalandı, böhtandı. Yalandı ya, bəs nə üçün gecə gündüz düşüb qalıb sənin pəncərəvin qabağında, hə? Nəyini? Dur, nasıl? Məni bədbaxt eləm. Ay qız, bədbaxt niyə olursan, özünə əl al. Axı, sən onun hər sözünə niyə inanırsan? Nəyinim axı, sevirəm axı. Ay qız, sənə sevmə deyən kimdir? Hə? Daha sevirsənsə özünü elə apar ki, əl-ayağa düşməyəsən. Qoy sən onu yox, o səni izləsin. Qoy sevinsin ki, sən onu sevirsən. Durnası, əvvəl elə idi, amma indi... İndi... Durnası, yəni doğrudan deyirsən ki, sən onu sevmirsən. Bu sözümü bəyəx dedim de. Durnacan, bax, hər yerdə həmişə demişəm. Bu halda gözəllikdə, məndən sonra ikinci yeri sən tutursan. Çox sağ ol. Az, gəl səni öpüş! Durnası, bax, hər əlbət səni toya çağıracaq. Mən də hər əlbət gələcək. Gələcəksən! Mən də səni çağıracaq. O mənim sevgilim, duruz dursunum. Hala hazır yarım, duruz dursunum. Mən onun abu, mənim öz dursunum. Ola bilməz, hiç buna söz dursunum. Siz de gelin kız boyun, bilmeyeceğiz birbirimize. Dıf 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 yaman göz değer bize. Siz de gelin kız boyun, bilmeyeceğiz birbirimize. Dıf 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 yaman göz değer bize. Yaxşı, indi get toyuna hazırı. Xəbərim yoxdur. Yaxşı! Oyuz yatağların ey maralı dərinə dərsin alədə dağın yaralı dərinə yaralı, yaralı, yaralı. Kimin o yaralı düşmüşsən ay bir həyə? Hə? Bu kimdir? Mən bunu tanımıram. Hı? Harada düşmüşsən ay gici-gici? Haradan bildin? Gici! Gici? Düş kapağına! Bu sorun ne? Lanet ya! Lanet! Tez olma! Tez ol! Tez ol! Tez ol! Ay sen! Lale ses he? Hoş gördün, hoş gördün! Gel görün Marva! Geldim! Çay koymuş ha? Kızım! İndicə buradan giden Lale değildi. Bəli ata oydu. Haa, o buraya niye gelmişti? Beş yere bile gelmişti. Bilmək olmaz, niyə gəlmişdi? Ata, istəyirəm Laləni öz briqadamıza keçirəm. Məncə Dursundan ayrılsa, o çox yaxşı, işgüzar, bacarıqlı qız olar. Olmaz ki, elə Dursunu da köçürək söz briqadoza, hə? Olsun sizin briqadanızın işi keçməz ki. Durna, sən nə cürət edin mənimlə bu dildə danışırsan? Yaxşı. Sən əvvəllər belə deyildin. Görünür sənin dilverənin var. Aynısı, ha? Ha. Kim deyir ki, sas bir şeydir? Ha, doğrudan ha! Ay kişi, başlıq Muradı çağırsana biraz bizim için. Sas çalıp ahoo olsun. Kişi! Sas çalıp ahoo olsun. Əcəb qandım, bu da mənim ömür yoldaşım. Mən qandım, ata. Amma bir də belə tikanlı sözləri işitmək istəmirəm. Ha, əlbəttə istəməzsən. Əlbəttə istəməzsən. Beşlər yarıya deydiniz. Bərəkallah qız buradan, bərəkallah. Əlbəttə bərəkallah. Ər ya əski varsa, vur başımı yar. Mən qızımın barəsində deyilənlərə heç bir kəlməsinə də inanmıram. O da mən yatmışam ki. Sən demə ayağımın altını qazıyan düşmən evimin içindəymiş ki. Səhvim var. Düşmənin öz rəyinin içindədir. Bir yaxşı fikirlər. Nə istəyirsən məndən? Ağzından süt qoxusu gələn aşığın biri adın sanımı çırptı yerə. Qoxunbazlıq eləməyəydin. Dursun üçün keçərsənmiş. Mənə qəndi görür. Buyur. Nəcəf üçün keçərsənmiş. Bu deyil, axırda belə olar.
Şimdi taksılar özündədir. Heç eyb yoxdur, bu günün sabahı da var, eyb yox. Buna bak. Ve sen bunu ne deyirsən ki ya? Bütün mahalda bir yavru olmuşuq. Niye? Ne için? Ne için? Deyirlər ki, bizim kız Aşık Muradla küncdə, bucağda, dərədə, təpədə xəlbət-xəlbət görüşürlər. Ay kişi, bəlkə doğrudan elə Murad kızımız istəyir. Hələ kızımız istəyən, qapımıza elçi göndərək. Dərə təpədə ne işi var? Ay kişi, bəlkə hələlik xasiyyətinə bələd olmaq istəyir. Xasiyyət? Bəli. Bələd! Sənin mənim zamanımız deyil, ay kişi! Ki gözü bağlı, qız verib, qız alasan! Göstərəməm mən ona xasiyyəti! Bəs sən buna ne deyirsən ki ya, bütün mahalda bir yavr olmuşaq, hey bir yavr! Mənə bax, deyirlər ki, biz evdə olmayanda, Aşıq Murad bura gəlir, hey! Yalandır! Bu arada da danışırlar! Yalandır! Yalandır! Murad çox tərbiyəli oğlandır! Durun, ya sən özüm tərbiyə verib böyütmüşəm. Hə, onda hekayə tamam oldu. Cavanlığında keçdi gün eşq yollarını ona döyür edmişsən, Görüşürlər Murad ilə xəlvəti, qaptananır mən kərimin qeyrəti, qaptananır mən kərimin qeyrəti. Bir də bəli, qoy kəsizim bu söhbət, qızın qanmır nədir sevgi məhəbbət. Yoxadan salır məni şübhələr, buna çarə tapmalıyıq müxtəsəb. Necə çarə? Bir maca ver, bir dayan, edəcəyəm öz qızımı imtihan. Nə imtihan? Bir maca ver, bir dayan, edəcəyəm öz qızımı imtihan! Durna! Kızım, durna! Durna! Ay, durna! Kızım, bayaq qəlbini qırdığım üçün məni bağışla. Nə evi var, ata? Əsən belə qıza, əsən. Kızım, de görüm o qiyami kənd təsərrüfatı institutunda. Əvvəlimci imtihanı nədən olacaq? Mənim üçün bütün imtihanlarım əsasdır, ata. Deyirəm, bəlkə bundan olacaq. Leyli Məcnunlar, eşqdən, məhəbbətdən, ə? Füzulinin əsərlərini bilməmək ayıbdır, ata. Rəhmətli Füzuli elə tək bunu yazır. Yox, bu onun şah əsəridir. Bəs onun? Qızım, rəyyət əsəri yazsadır. Rəyyət əsəri yazsadır. Qızım, indi ki Leyli Məcnun əhvalatını belə bilirsən, onda de görün, eşqin məğzi, mənası, mayası, yəni müəmmasi nədir? Qızım, qurban olum sənə, olmaz ki, bu atana nə deyir, ona bir imtihan elə buna verəsən də bilmirəm, bu nə məsələdir, bilmirəm. Ay arvad, qanmadığın işə baş qoşma. Bilirsiniz, aha, bu cür gəlir sualı mən birinci dəfə tutuq sizə eləşirəm. Birinci dəfə dərsin, nə istəyirsən, birinci dəfə edəcəm. Özgəsindən eşitməmsən. Nəcək, nəcək. Ata, siz bilirsinizsə deyin, bəlkə gərəyəm olur. Ay şeytan, ay şeytan. Yəni deyirsən ki, bu vaxta kimi gərəyin zəqin olmayıq. Ata, sən Allah, dediyin o 5-6 mərtəbə gəlir şey nədir? Yeməlidir, içməlidir. Ucundan, qulağından, burnundan bilməmiş olmazsan. Ay, baba, səni birinci imtihanı elə atanınca bir canımız qutarsın, ha qızım. Baba, ömründə bir dəfə düşsəz danışın. Qızım, qoy bir fikirləşin. Orada da belə fikirləşəcəksə...
Dediyimiz odur ki. Nedir ki kızım? Odur ki, kızım. Nedir ki? Çok lezzetli şeydir. Can! Dadı mı sağ? Elbette! Ne olar, ne olar, ne olar! Demeli, demeli lezzetli dedi. Bəli. Bəs, həm şirindir deməli, həm acı, hə? Həm şirindir, həm acı. Bəs sonra? Onun mənası odur ki, nedir ki? İnsan gərək öz ata-anasını... Aldada! Ürəkdən sevə. Dayı kimi, öz vətənini, elini. Dayı kimi, lopas qalıma, dayı kimi. Daha heç kimi. Heç kimi demək istəyirəm. Bu olmadı ki. Bir sözlə. İnsan gərək öz ata-anasına məhəbbət yetirə. Daha bundan şirin nə olur. Düz deyir. Qızı, bəs sən onun heç acılığından demədin axı, hə? Acılığı da odur ki. Bir də görürsən ki, dünyalar qədər sevdiyindir. Oğlanlar! Deyir, atadan haqsız məzəmmətlər ki... Sənə mən qurban olum! Səni... Səni görün, neyin yaşa, durma sən, nə deyir? Qızım! Bəli? Bu eşq dərsini sənə kim öyrədim, hə? Orta məktəbdə oxuyanda, Xasay müəllim. Xasay müəllim öyrədib da işlər. Bərikallah Xasay müəllim, barakallah, barakallah. Arvad, heç şəkki şübhəm zadım yox. Hə, qızım, orada da belə cavab versən, hələ qiymət alacaqsan, bəli. Özü də beş. Bismillah, rəhmət, bismillah, olur, bay kişi. Ahisi qonaq çağırmışlar, yadırlar! Ay, sənə nə deyim? Biz gedirik! Hazırlaş, qızım! Burda, biz getdik! Hazırlaş! Qızım, biz gedirik evəşikdən, müğayət ol, ha! Müğayət ol, gedirik! Yaxşı! Bir dəqiqə! Deyin görüm, tez gələcəksiniz, yoxsa geç! Səncə, tez qayıtsaq yaxşıdır, yoxsa geç! Bilirsiniz, geç gəlsəz də eybi yoxdur, onsuz da mən axşam evdəyəm. Elə çalışarıq bu gecə evə gəlmək. Yox, gəlin, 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 Ay, kişi, qapının altındakı səslərini eşidirsən, ha? Mən eşidirəm. Yaxşı. Sən eşidirəm. Birdən gəlsələr, içəri neyin arı yaxı? Vallahi, heç özüm də bilmirəm neyini. Bilirəm neyini. Qoy gəlsin, atdın. Ha, diyan, hara? Onlar gərək bizi görməsin. Görməsin? Burayı görür. Hara? Səni gizlədim. Aaa, gizlədim. Ay, qalma, ora, mən yerim. Özü görkəri. Səyirəş, hara? Aaa, sən keç mətində. Keç ora. Keç ora. Yeri, bismillah, mahmurəm, bəs mən neyiniyim, mən hər? Mən də sandıq, Arvad, ay arvad! Nə var, ay kişi? Deyirəm, yuxuya gedməyəsən, sən çox yatasan, ha? Ay, yox, ha? Gəl, Murad, gəl. Murad, bu əri şahısı nədən dərmisən? Sizin rahçadan. Niyə? Cavanlar bu budağın yarpağını bir-bir yolaraq sevir-sevmir deyə öz baxlarını sınırlar. Yəni, bundan bir şey bilmək olur. Nə deyim, buna inanmasam yenə də öz baxdımı sınamaq istəyirəm. Sevir, sevmir... Nəsə, aynısa! Nə? Deyirəm, buna ki, belə başlayıb, qorxuram, bir yerinə həsrət qaqdım. Sevir, sevir... Tez ol, Murad sevir mi? Əlbəttə sevir. Arvan, kim kimi sevir? Əşrəm, bundan görür, hə, bəyə! Durnacan, sənə bir sual vermək olar. Olar. Ne görüm, sən həqiqi sevginin nə olduğunu dərindən çinirsən ya yox? Niyə düşünmürəm? Onda mənə də görüm, eşq nədir? Arvad, bu da məhsul oldu belki. Eşq odur ki. Adam gərəyəcə tanasını sevə. Qızanım sənə, hə? Eşq, iki qəlbin bir döyünməsi. Ən gözəl, nəcib arzuların çiçəklənməsi. İki gəncin biri-birinə qovuşması demək. Bərəkallah, Xasay müəllim! Bərəkallah! Deyirəm, gələsin, biz öz arzumuza mail ola biləcəyik. Ata-ananın fikrini bilmək istərdim bu barədə. Atam sənin əlinin, yaman acıqlıdır. Bilirəm. Yarışda da ona qalib çıxmasa, laf əsəbləşib. Hədin ol, mənim
Fağır anamı, yerli yersiz danlıyor. Bak şimdi düzü. Yaxşıdır. Atayı demirəm, amma anan anamlıydı. Ürək açıq, qəlbi təmiz, elə gülən zərvətdir ki. Sağ ol belə kürəkən, akşi! Durna, muradındı, bəs salam! Bilirsən də sabahlar mən Moskviya həmi kənd təsərrüfat sərgisində, həm də olimpiyada iştirak etmək üçün yola çıxıram. Bilirəm. Deyir, hətta birincilik qazananlara mükafat verəcəklər. Murad, bax burada birincisən, orada da birinci olmasan, heç qayıtma, çalış ilə orada qal. Nə deyirəm, çalışıram, birinciliyi qazanmayın, amca qalım olsun. Yox, yox, zarafat edirəm. Amma heç bilmirəm bu ayrılığa necə dözəcək. Bir ay nədir ki? Üzüm var olsun, ama. Yaxşı. Səndən mənə yadigar nə verirsən? Eşdinlə döyünən ürəyimi, qəlbimi. Sağçılam belə kəllə belə qız. Murad. Əsməz qoda sən nə oxuyacaqsın? İstəyirəm xalq mahnılarımızdan sandığa girsəm nə edərsən? Allah, yəsən mənim alamı oxuyun ara! Murad, amma əvvəlcə bu mahnını sən mənim üçün oxumalısın. Bir şərtlə, sən də mahnıya qoşulasam. Yaxşı. Sən bir dəli ceyran olub, düzlərə qaçacaqsan. Mən bir mahir olçuy olub, səni olasam neyləsən. Mən bir mahir olçuy olub, səni olasam neyləsən. Sən bir qızıl almay olub, sandığa girəcək olsan. Mən bir paslı haçar olub, sandığı yaxşısan neylərsən. Mən bir paslı haçar olub, sandığı yaxşısan neylərsən. Mən bir paslı haçar olub, sandığı yaxşıca olsan. Mən bir gözəm gəlir olub, bana sandıqdan tutan neylərsən. Sən bir gözəl gəlin olub, sandıqdan çıxacaq olsam. Mən bir qəşəng olan olub, səni alsam neylərsən. Mən bir qəşəng olan olub, səni alsam neylərsən. Ağırma, qoyma, qoyma! Gəlir, geri gəlir, ayrıq!